Çeşme keşli bir ömre koşuldum. Gəmi soğub sevincimə tuş oldum. Yaydan ötüb payız oldum, qış oldum. Qışımı da bahar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Ürək verdim ürəyimin oduna. Əyilmədim vəzifələr adına. Bələs olub çevrilmədim oduna. Palıd kimi, çınar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. El təsirin şərəf şana vermədim. Namus qədər uca zirvə görmədim. Gül... Başı qarlı. Dildən zildə. Dildən zildə, dondan dona girmədim. Başı qarlı dağlar kimi yaşadım. Ne yaşadım? Eldar kimi yaşadım. Eşk olsun Eldar İsmail'a. Eldar müəllim, sənin dostların bu gün sənin görüşünə gəlib. Sən bizdən 40 gündən artıq da ayrılmışsan, amma hər gün səni biz xatırlayırıq, hər gün səni aklın. Xatirən çox əziz oldu. Bəli, hamısın əzizsən, hamısın sanki dünyamızı aparmışsınız. Sizə o qədər sözümüz var deyiləsi. Amma mən belə bir şeir yazmışam. Nə yatmışsan, oyan, dur. Misralara bəzək vur. Şairlər məclisi qur. Yenə Eldar İsmail, şair dostların görüşünə gəlib. Dostlar səni anırlar. Səni dünya sanırlar, yoxluğundan yanırlar, yenə Eldar İsmail. Qeyrətdən qala qurdun, tarixdən möhür vurdun, adınla qoşa yurdun, yenə Eldar İsmail. Sönməz günəş aydın, bəxtiyara taydın, coşan dəniz çaydın, yenə Eldar İsmail. Dünyamızla bir oldun, hər kəlməsi dür oldun, ocaq oldun, pir oldun. Yenə Eldar İsmail, səni biz ocaq kimi, pir kimi həməşə bilmişik, həməşə yanına getmişik. İndi də sən bizim ocağımızsan, pirimizsən. Türkiyədən sənin dostun Vəfalı Yəhiyyə bəy xahiş elədi ki, Mürvət müəllimin təşkil elədiyi Eldar Sevərlər qrupunu Eldar Ocağı adlandırın. Qoy ocağın həməşə ışıqlı olsun, nurlu olsun. Səni sevən adamların hamısına torpağın sanı Allah ömür versin. Ruhun şad olsun, böyük üstad. Allah rəhmət eləsin. Allah xanım xatın həyat yoldaşına rəhmət eləsin. Siz xoşbəxtsiniz, bəxtəvərsiniz ki, bir yerdə uyursunuz. Ruhun şad olsun. Sizə nə əziyyət çəkmisiniz, onun hamısını halal eləyin. Böyük üstad. Sizə deyiləsi sözünüz çoxdur. Valla hamının ürəyindən keçənləri mən elə bil ki deyirəm. Hamımıza kayaq olmuşsan, hamımıza yol göstərmişsən. Mənim kitabıma ön sözü yazıbsan, mən təkrar-təkrar onu vərəkləyirəm, təkrar-təkrar baxıram, əsərlərinə baxıram. Hər yerdə Eldar İsmail əzəməti, hər yerdə Eldar İsmail böyülüyü, hər yerdə Eldar İsmail qürunu duyuram. Ruhun şad olsun. Müqəddəs əsərlər qoymuşsan, bir tarix yaratmışsan, böyük əbədi iş qoyub getmişsən. Ruhun şad olsun. Əziz izləyicilər, bugün Qərb Azərbaycan İctimai Birliyinin təşəbbüsünlə bir qrup Eldar Sevər, Eldar İsmail Böyük Türkün məzarını ziyarət etməyə gəlmişik. Qəbir üstündə, hal-hazırda. Eldar Sevərlər içərisində əksəriyyəti yazarlardır, şairlər, şairələr. Şairlik, alimlik, yazıçılık, eşdiyiniz kimi elə ziyarət şeirlə açıldı. Hal-hazırda danışan Qəzəfər Məmmətlidir. Eldar İsmail gözəl şair idi, şairdi. Eldar İsmail bir məktəb idi. Elə bir məktəb ki, onun davamçıları bugün də var, sabah da olacaqdır. Eldar İsmaili ürəklərə, yaddaşlara köçürən onun insanlığıdır, onun dostlarıdır. Onun o gözəl xarakteridir, gözəl simasıdır. Hər birimizi, hər bir dostunu elə ürəklə qarşılayırdı, elə gözəl mehriban dindirirdi ki, elə bilirdin ki, sənin ən gözəl, ən yaxın doğmanıdır. Eldar İsmail bütün Türk dünyasının Eldar İsmailidir. Hamımız ürəyimiz doludur Eldar İsmailə. Bugün görüşünə gəlmişik və bir neçə kəlmə də mən elə səhər-səhər yazdığımı oxumaq istəyirəm. Varlığın alovlu, yoxluğun sərin, qılınçdan itidir sözdən kəsərin, yazıb yaratdığın həldir əsərin, xəzinə, dəfinə, Eldar İsmail. Bir ömür sağladın, coşdun say kimi, yenidən çıxmaq üçün batdın ay kimi, gərildin
oxunu atan yay kimi çatdın hədəfinə, Eldar İsmail. Elin dərdləri idi qəlbini didən, yurt yuva həsrəti pərişan edən, hər bahar qoşuldum göyçəyə gedən turnalar səfinə, Eldar İsmail. Çirkidim oxucu, həvən oxucu, o da var közümünən nəvən oxucu, nə qədər gör səni sevən oxucu, şərihdir nəfinə, Eldar İsmail. Şərihdir nəfinə, Eldar İsmail. Ruhu şad olsun. Məkanı cənnət olsun. Gözəl olsun. Gözəl olsun. Gözəl olsun. Allah sağ olun. Əlləriniz var olsun. Dünyanıza sağ olun. Baxın ora, Aynura baxın. İndi Əzizə xanım, ağa Hüseyin qızı söz demək istəyir. Əzizə xanım, buyurun. Təşəkkür edirəm hər birinizə. Bugün məni Eldar müəllimin şərəfinə gətirdiyinizə görə. Böyük ustad ruhun şad olsun. Biraz yubanmışam görüşünə. Elinizi oğutmaq üçün dostlarla Eldar Sevədər qrupu, Eldar Otağı yaratmışıq. Və sizin xatirəniz orada hər gün anılır. Siz böyük insan, böyük ustad, böyük ata, böyük şairdiniz. Siz bizə şair kimi yox, evlat kimi baxırdınız, doğmanız kimi baxırdınız. Biz onu ömrümüzün hər dəqiqəsində anırıq və hiss edirdik. Biz özümüzün daxilimizdə böyük bir itkini hiss edirik sizsiz. Ruhum şad olsun, ulu ustad. Facebook səhifələrində həmişə yazıb mənə göndərirdi ki, bax, bunu saxlayarsan, kitabının ön sözünə yazarsan. Bir neçə dəfə gözəl əsərlər yazıb mənə göndəribdi, publisist yazılar. Ya sənin bu içkin, sənin bu yoxluğun biz dostlarının, biz yazarların, burada iştirak edən ziyalıların hər birinin qəlbində azı bir xatirədir. Mən özüm də səhər-səhər işə gedəndə yolda bir iki yəni şeir yazmışam. İstəyirəm onun şərəfini oxuyayım. Hə, buyurun. Salam könlü gözəl, ağzı dualı. Salam şirin sözlü, ruhu havalı. Varlığı biz bütün vətən nəvalı, dur bizi qarşıla, Eldar İsmail. Sən vətən timsalı, vətən də andın, soyuq insanları arzulamazdın. Şam tək aloğlandın, şam kimi yandın, dur bizi qarşıla, Eldar İsmail. Dönməz əqidəli, nər oğluydun, nər?